Yeni Azərbaycan Partiyası Xızı rayon təşkilatının video formatda 9-cu hesabat konferansı keçirilib. Hesabat məruzəsi ilə çıxış edən YAP Xızı rayon təşkilatının sədri Fərrux Haqverdiyev bildirib ki, Prezident İlham Əliyevin rəhbəri ilə inkişaf yolunda əmin adımlarla ilerleyen ülkəmiz dövrün, zamanın tələblərinə uyğun olaraq müəyyənləşdirilən siyaset və hədəflərlə daha da güclənib. Fərrux Haqverdiyev deyib ki, hazırda YAP Xızı rayon təşkilatı 40 ərazi ilk partiya təşkilatında 1787 üzvü birləşdirir. Onların 853 nəfəri qadınlar, 782 nəfəri isə gənclərdir. Hesabat dövründə partiya rayon təşkilatının sıralarına 31 nəfər yeni üzv qəbul edilib. Sonra Yeni Azərbaycan Partiyası Xızı rayon təşkilatının nəzarət təftiş qrupunun sədri Bəşir Mürsəlovun hesabat məruzəsi dinlənilib. Müzakirələr zamanı YAP Xızı rayon təşkilatı idarəetinin üzvü Xızı rayon icra hakimiyyətinin başçısı Xəzər Aslanov, Milli Məclisin deputatı Müşfiq Məmmədli, rayon təşkilatı idarəetinin üzvləri Qadınlar Şurasının sədr müavini Svetlana Rüstəmova və Xatirə Həşimzadə, rayon təşkilatı Gənclər Birliyinin sədri İman Ağayev çıxış edərək, rayon təşkilatının hesabat dövrü ərzindəki fəaliyyətinə münasibət bildiriblər. Konfransda çıxış edən YAP Mərkəzi Aparatının Təşkilat Şöbəsinin müdiri Əhliman Tağıyev bildirib ki, ümumilli liderimiz Heydər Əliyevin qurucusu olduğu Yeni Azərbaycan Partiyası fəaliyyət göstərdiyi 29 il ərzində böyük inkişaf yolu keçib, möhtəşəm uğurları imza atıb. Hazırda YAP Cənubi Qafqazın ən böyük siyasi təşkilatıdır. Əhliman Tağıyev vurğulayıb ki, Müzəffər Ali Başkomandan Prezident İlham Əliyevin rəhbərliyi ilə 44 günlük vətən müharibəsi nəticəsində 30 ilə yaxın erməni işğalı altında qalan torpaqlarımız azad edilib. Azərbaycanın ərazi bütövlüyü bərpa olunub. Dünyaya səs salan tarixi zəfərimiz nəticəsində yaradılan yeni reallıqlar Azərbaycanın mövqeyini dünya miqyasında daha da möhkəmləndirib. Bu zəfər Azərbaycanın gücünü və qüdrətini bütün dünyaya bir daha nümayiş etdirib. Konfransda YAP Xızı rayon təşkilatının hesabat dövrü ərzindəki fəaliyyəti qənaətbəxş qiymətləndirilib.